Avqustun 8-də saat 15-radələrində Tovuz rayon sakini Rəqsanə Məmmədovanın bıçaqlanması nəticəsində aldığı xəsarətdən xəstəxanada ölməsi barədə məlumat daxil olub. Bununla bağlı Tovuz rayon prokurorluğu məlumat yayıb. Bildirilib ki, dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı təqviziram. Prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. İlçin istindaklığa hadisənin zərər çəkmiş şəxsin əri, malik Məmmədəliyev tərəfindən şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Malik Məmmədəliyev şübhəli şəxs kimi də tutularaq istintaqa cəlb edilib. Hazırda cinayet işi üzere istintak tedbirleri devam ettirilir.